3 plus 3 formatı, regional müzakirələr meydanı, əməkdaşlığa doğru addımlar. Türkiyədə 3 plus 3 formatının Azərbaycan, Türkiyə, Gürcüstan, Ermənistan, Rusiya, İran növbəti görüşü keçiriləcək. Bu tərəflərin sadəcə 3-cü görüşüdür. Bundan əvvəl birinci toplantı 2021-ci ilin dekabrında Xarici İşlər Nazirlərinin müavinləri səviyyəsində Moskvada. İkinci görüşü isə 2023-cü ilin oktyabrında Xarici İşlər Nazirlərinin başçılarının iştirakı ilə Tehranda reallaşıb. Azərbaycan torpaqları işğaldan azad edildikdən sonra 3-cü görüşü isə oktyabrın 18-də İstanbulda keçiriləcək. Moskva toplantısında İqtisadiyyat, energetika, ticaret, nəqliyyat, informasiya, kommunikasiya texnologiyaları, təbii ehtiyatlar, təhsil, mədəniyyət, turizm kimi sahələr üzrə əməkdaşlığın perspektivi nəzərdən keçirilmişdir. Görüş iştirakçıları bütün bu kimi istiqamətlər üzrə əməkdaşlığa dair razılıq əldə ediblər. Xarici İşlər Nazirlərinin toplantının sonunda qəbul etdikləri birgə bəyanatda münaqişənin BMT nizamnaməsi əsasında sülh yolu ilə həlli, suverenliyə, siyasi müstəqilliyə, ərazi bütövlüyünə hörmət, tanınmış beynəlxalq sərhədlərin toxunulmazlığı, daxili işlərə müdaxilə etməmək, təhdid və ya güc tətbiqinin qadağan edilməsi, insan hüquqlarına hörmətlə yanaşmağın vacibliyi vurğulanıb. Bəyanatda ölkələr arasında konstruktiv dialoq imkanlarının yaradılması və qarşılıqlı faydalı əməkdaşlığın qurulmasında 3 plus 3 məşvərətçi regional platforma kimi platformaların əhəmiyyəti də xüsusi vurğulanıb. Onda sənəd Azərbaycan, Türkiyə, Rusiya, İran və Ermənistan Xarici İşlər Nazirləri adından yayılmışdı. Rəsmi Tbilisi 3 plus 3 formatında əvvəldən Rusiya-Gürcüstan münasibətlərinə görə təmsil olunmur. Onların İstanbul toplantısına qatılmamalarının oktyabrın 26-sında keçiriləcək. Parlament seçkiləri ilə əlaqədar olduğu istisna deyil. Çünki son zamanlar Moskva ilə Tbilisi arasında nəzərə çarpacaq dərəcədə istilik yaranıb. Görünür, tədbirdə iştirak etməklə Gürcüstan hökuməti müxalifətə tənqidi üçün əsas vermək istəmir. Ancaq Gürcü Arzusu partiyası qarşıdan gələn siyasi kampaniyada qalib gələcəyi halda növbəti toplantılara Gürcüstan nümayəndəsinin də qatılacağına ehtimal etmək olar. Düzdür, Ölkə Xarici İşlər Nazirliyi adından yayılan açıqlamada rəsmi Tbilisinin nümayəndəsinin iştirak etməyəcəyi qeyd olunub. Gürcüstan bu formatda iştirak etməyəcəyini artıq çoxdan bildirib. Ancaq bu tipli regional məsələlərdən heç bir tərəfə ziyan dəymir. Bu Cənubi Qafqaz ölkələri ilə onların əhatəsində olan dövlətlərin təhlükəsizlik, əməkdaşlığa dair birgə formatıdır. Orada müzakirə olunan məsələlər Gürcüstan üçün faydalı sayılır. Xüsusən suverenlik, ərazi bütövlüyü, bir-birinin daxili işlərinə müdaxilə edilməməsi kimi məsələləri bura aid etmək olar. Gürcüstan tutduğu mövqeydən asılı olmayaraq 2 plus 3 formatı davam edir. Bu dəfəki toplantı Cənubi Qafqazda və Yaxın Şərqdə baş vermiş hadisələrdən sonra keçirilir. İkinci görüş keçiriləndə Azərbaycan antiterror tədbiri keçirmiş, Həmas İsrailə hücum etmişdi. Ancaq onda bu hadisələr yenicə baş verdiyindən bəzi məsələlərə aydınlıq gətirilməmişdi. Bu toplantıda Azərbaycan-Ermənistan, Türkiyə-Ermənistan Xarici İşlər Nazirlərinin başçılarının iki tərəfli, hətta Azərbaycan-Türkiyə-Ermənistan nazirlərinin üç tərəfli görüşü belə mümkündür. Tərəflər arasında müzakirə olunacaq məsələlər isə yetərincədir. Odur ki, 2 plus 3 formatının ən önəmli tərəfi bölgədəki və onun ətrafındakı ölkələrin rəsmilərinin danışıqlar aparması müəyyən razılıqlar əldə etməsidir. Tərəflərin Həmas, İsrail, Hizbullah, İsrail silahlı münaqişəsinə yanaşması da mümkündür. Çünki bu mövzunun müzakirə edilməsində ən çox marağı İranın göstərəcəyi ehtimalı çoxdur. Son günlər ölkənin Xarici İşlər Naziri Abbas Ərəqçinin Ərəb dövlətlərinə səfəri Tehranın son həftələr regionda baş verənlərdən daha çox narahat olduğunu göstərir. Bu baxımdan həmin vəziyyətin bu formata da sirayət edəcəyi istisna olunmur. Rusiya-Ukrayna müharibəsində Azərbaycan və Türkiyə eyni mövqeydən yanaşır. Ermənistanın həmin hadisəyə yanaşması isə yarı qaranlıqdır. Onlar üzrə Ukraynanı müdafiə etdiklərini bildirsələr də sanksiyaya məruz qalan Rusiya məhsullarının qara bazara çıxmasına şərait yaradılır. Bu isə müharibənin maliyyələşməsinə bütün hallarda dəstək vermək anlamına gəlir. İranla Rusiya Ukraynadakı savaşa yaxın mövqeydən yanaşır. Ancaq Moskva və Tehran arasında əhatəli razılaşma müqaviləsi hələ də imzalanmayıb. Bu baxımdan İstanbul görüşündə Rusiya Xarici İşlər Nazirinin başçısı Sergey Lavrovun İranlı həmkarı Abbas Ərəqçinin iki tərəfli görüşdə mövzuya toxunacaqları da istisna edilmir. Görüşdə COP29 samitinə regionda ətraf mühitin qorunmasına, tərəflərin münasibət bildirməsi və ekoloji vəziyyətin yaxşılaşmasına dəstək olar. Bəhs etdiyimiz formatın 3-cü dəfə keçirilməsi onun bölgə ilə bağlı məsələlərin müzakirəsi baxımından əhəmiyyətinin göstəricisidir. Görüşlərdə qəbul edilmiş bəyanatların isə perspektivdə regional əməkdaşlığa əhatə edən müqavilələr səviyyəsinə yüksəlməsi də mümkündür. Çünki formatda əldə edilən razılıq, açıqlamalar həm də qlobal təhlükəsizliyin qorunmasını və əməkdaşlığı təşviq edir.
Cənubi Qafqazda sülh, təhlükəsizlik, əməkdaşlıq həm də regionda maraq olan bütün güclərin də mənafeyinə zidd deyil. Azərbaycan və Türkiyə istisna olmaqla 3+3 formatının iştirakçıları heç də hamısı eyni mövqeyi təmsil etmirlər. Ancaq beynəlxalq arenadakı mövcud vəziyyət tərəflərin müzakirələr aparmasını daha zərur edir. Odur ki, bu görüşlərdən qıcıqlanmaq Cənubi Qafqazda sabitliyə, əməkdaşlığa, təhlükəsizliyə ziyan vurar.